Gece bize hücum edemek istediler. Ne az ne çok 62 nəfər. Müzəffər Azərbaycan ordusu tərəfindən daha 62 erməni əsir götürülüb. Konkret Nöqtaz xəbər verir ki, bu barədə əsgərlərimiz özləri sosial şəbəkələrdə video paylaşıblar. Videoda deyilir ki, erməni separatçıları gecə ilə mövqələrimizə hücum etməyə cəhd göstəriblər. Nəticədə isə əsgərlərimiz tərəfindən zərərsizləşdirilərək əsir götürülüblər. Xatırladaq ki, ötən gün ordumuz tərəfindən daha 100 erməni terrorçusu əsir götürülmüşdür. Qeyd edək ki, həmin videonu tam olaraq videomuzun aşağı açıqlama hissəsinə əlavə edəcəyik.